Deməli, bizim bir aktual mövzumuz var və müsahibimiz Nur Uçdadır, yağ dəyişmək üzrə peşəkar bir mütəxəssis kimi tanıyıram onu. Yol kənarlarında, xüsusən bölgələrə gedəndə, kəndlərdə görürük ki, bu Fanta Cola qablarına avtomobil yağları doldurub satırlar. Və bu yağlarla bağlı, belə deyək də, çox ciddi problemlər də yaşanır. Amma bəzən görürsünüz, o əlim yandıda qalan sürücü o yağlardan alıb istifadə edir və o yağlar çox vaxt, belə deyək də, günlərlə günün şüaları altında qalır, açıq havada qalır və hansı fəsadlar verə bilər, mühərrikə nə kimi təsir göstərə bilər, bu sualımıza istəyirik Nur Usta cavab versin. Nur Usta, bu yağları almağa dəyərmi? Bu yağlar orada satılır, keyfiyyəti bilinmir, yəni bəlkə də istifadə olunmuş yağdır, nə iləsə qatılıb. Siz nə fikirləşirsiniz? O yağlar barədə yəni ikisi də çox yaxşı mən sizə bir şey deyim. İnanın ki, bu şəxsən bax, özümə təklif olunub, başıma gəlib, gözəl bir mövzuya toxundur. Mən monitorinqlə bağlı, bizim birisi də rayonlarda da satılır. Monitorinqlə bağlı rayonlara gedirdim. Mənə təklif edirdilər ki, o hansı ki, biz atxod yağ deyirik də, çikli yağ, mühərrikdən çıxan. O yağı belə istəyirdilər. Hətta siz bəlkə də özünüz də fikirləyirsiniz, qara butulkada da, qap-qaradır. İnanın, onu da belə satırlar. Bax, həmin o alan var yəni. Var da, deməli var. İndi alan yəni, kimdir? Mənə çox maraqlıdır ki, avtomobildə bu qədər hörmətsizdir. İndi yəni, siz baxın, alan kimdir, Elməddin bəy. Çox özür istəyirəm. Bax, onu alan ən çox indi bəlkə də nə bilim, nə qədər düzgün olar, amma bu həqiqətdir də. Daha çox avtomobilini arendiyə verənlər var. Bayaq qeyd elədim, o yağ azaldan avtomobillər var. Bax, ən çox alan o sürücülərdir. Digərlər, yağ azaldan, yağ yiyən. Hətta bilirsiniz, çox qəribə bir cəmaatın arasında, sürücülərin arasında belə bir şey var. Gəlir, yaxınlaşır, deyir ki, sizdə dabafqaya rusca, yəni əlavə eləməyə yağ var. O dabafqaya bilirsiniz nədən gedir söhbət. Yəni siz o qeyd elədiniz 3 manat 5 manat. Adam normal yağ tökür, bəlkə də litri 30 manata yağ tökür. Görürəm özlə hansı yağlı. Deyirəm ki, ay müəllim, qardaş, siz ondansa yağsız sürün. Bax, o yağı əgər, o 3 manatlıq yağı, çünki bayaq qeyd elədim, o yağın fəsadı nədir? Yanır, tez keyfiyyətini itirir və mühərriki həddindən artıq çökləndirir. Əlbəttə, çöküntü ərk yaradır, bəli. Sonra da gəlir bu mühərriki sən o yağdan təmizlə, mümkün deyil. Yəni, orada mühərrikin üzərində də yüksəndə vurur, şatunu əyirsin. Əlbəttə, birinci növbədə orada yağ keçirməzliyi yaranır, digər yağı dəyişəndən sonra. Orada keçirməzliyi yaranır, yanacağa təsir göstərir, aşınma baş verir. Bəli, əlbəttə, hamısı bir yəni, başa... Çox ciddi fəsadlar var, əziz dinləyicilər, əziz izləyicilər. Nurus da çox vacib məsələlərə toxundu. Yol kənarlarında görürük. Şimdi gəlin ciddi alaq, maşınımıza da, özümüzə də hörmət edək. Çünki bu sonradan bizim cibimizə təsir göstərir. Ona görə yağ alarkən mütləq etibarlı brend yağlardan istifadə etmək lazımdır. Və yaxud da imkanınız çatmır. Ucuz yağ alırsınızsa, heç olmasa onu da mağazada üstündə bir etiketi, ünvanı, sertifikatı olan yağlara üstünlük vermək lazımdır ki, səhər günün bir mühafizə baş verəndə kimisə yaxasından yapışa bilərsin. Yəni, Nurus da qeyd elədi, hətta atılmış yağları, yəni mən gətirirəm burada yağımı dəyişirəm, maşın yağı dəyişilir, onun üzərindən çıxan o yanmış yağı buradan yığıb aparıb satmaq istəyənlər var. Nurus da təklif edirlər, həmin 10-cu brigadir yağları belə oyunlara getmir, heç kimə belə yağlar vermir, uzaq başı mən götürürəm, o da məhəllədə asfalt üzərindən yayılışır, asfalt əksin, yəni başqa bir şeyə istifadə olunmaz. Buraxılışımızın sponsoru Veqalib yağları idi. Veqalib yağları Babək prospektində, Audi Bakı mərkəzində, Yüzü Maşın bazarına tərəf 200 metr keçəndən sonra geriyə dönmə yerində sağ tərəfdə, Bayramoğlu çevrində yerləşir. Nur Usta və onun komandası burada sizin xidmətinizdədir. Görüşmək üzrə.